Salam əziz tələbələr, bugün sizinlə dövr qanun, dövr sistem, atomun quruluş modelləri, energetik səviyyələr, orbitallar bu dərs haqqında izah verəcəm. Birinci nədir? Birinci dövr qanununa baxaq. 1869-cu ildə Alman alimi Meyer həmin dövrə məlum olan elementləri atom çəkisinin artması sırası ilə düzüb cədvəl tərtib etdi. Bu cədvəldə nəyi qeyd etmişdir? Oxşar xassələr müəyyən dövrdən sonra təkrarlanır. Bunu aşkar etdi və həmin cədvəlin 6 qrupdan ibarət olduğunu qeyd etmişdi, müəyyən etmişdi. Sonra Rus alimi Mendeleyev daha tam, təkmilli cədvəl tərtib etdi. 63 elementdən ibarət idi Mendeleyevin cədvəli və həmin elementlərin dövrü olaraq xassələrinin dəyişdiyini, yəni müəyyən dövrdən sonra xassələri dövrü olaraq dəyişir. Bunu müəyyən etdi və ilk cədvəl 1869-cu ildə martın 1-də quruldu. Dövri qanunun iki tərif var. Biri Mendeleyevin tərifidir, biri isə müasir tərifidir. Mendeleyevin tərifində deyilir ki, bəsit maddələrin, eləcə də onların əmələ gətirdiyi birləşmələrin forma və xassələri atom çəkilərinin artmasından dövrü sürətdə asılıdır. Müasir tərifdə isə deyilir ki, kimyəvi elementlərin, eləcə də onların əmələ gətirdiyi bəsit və mürəkkəb maddələrin forma və xassələri nüvə yükünün artmasından dövrü sürətdə asılıdır. Dövri sistem. Sonra keçirik dövri sistemə. Bəs dövri sistem nədir? Dövri sistem dövri qanunun cədvəl şəklində izahına dövri sistem deyilir. Belə ki, dövri sistem 10 sıradan, 7 dövrdən, 8 qrupdan ibarətdir. Bu da öz növbəsində kiçik və böyük dövrlərə bölünür. Hər dövr sıradan ibarətdir, 10 sıradan ibarətdir. Kiçik və böyük dövrlərə bölünür. Birinci, ikinci, üçüncü dövrlər, kiçik dövrlər, dördüncü, beşinci dövrlər, altıncı dövr, bir də böyük dövrlər adlanır. 7-ci dövr natamam dövr, tamamlanmamış dövrdür. Həmin dövrə elementlər olur. Bu elementlərdə birinci, ikinci dövrdə 2 element var. Hidrogenlə helium. İkinci, üçüncü dövrdə 8 element var. Dördüncü, beşinci dövrdə 18 element var. Altıncı dövrdə 32 element, 7-ci dövrdə natamamlanmış dövrdür. Normalda yəni 118 element var. Bu 8-ə təsdiq olunmuyor. Ona görə də 7-ci dövrə bəzən 32 də deyirlər, 23 də deyilir. Ona görə amma əslində 23 element var. Dövri sistemdə də ümumi 118 element var. Yəni belə deyim də, elementlər, yeni elementlər tapıldıqca 7-ci dövrə yazılır. Ona görə də natamamlanmış dövr adlanır. Dövr anlayışı bitdi. Dövr nədir? Dövr nədir? Qrup nədir? Dövrlər üfüqi şəkildə yazılır, üfüqi halda yazılır. Qruplar isə şaquli vəziyyətdə yazılır. Deməli, dövrlər qələvi metalından başlayıb təsirsiz qazla bitir. Belə bir tərif versək, qələvi metalından başlayıb təsirsiz qazla bitən üfüqi şəkildə düzülmüş elementlər sırasına dövrlər deyilir. Və dövrlər üzrə elementlərin xassələri dəyişir. Həmçinin də qruplar üzrə. Qruplar isə şaquli vəziyyətdə olur. Əsas və əlavə yarım qruplara bölünür. Belə. Bu anlayış bitdi. Sonra keçirik atomun quruluş modellərinə. Atoma 3 tərif vermək olar. Atom müsbət yüklü nüvədən, onun ətrafında hərəkət edən mənfi yüklü elektronlardan ibarət elektron-neytral hissəcikdir. Bunu Rutherford planetar metod adını vermişdi. Niyə? Çünki müsbət yüklü nüvəni sanki günəşə bənzətmişdi. Onun ətrafında hərəkət edən mənfi yüklü elektronları isə planetlərə bənzətmişdi. Ona görə buna planetar model adını vermişdir. Bir də demişdi ki, atom kimya prosesdə bölünməyən ən kiçik hissəcikdir. Həmçinin də belə tərif vermək olar. Atom tərkib və kimyəvi xassələrini özündə saxlayan ən kiçik hissəcik atom adlanır. Sonra quruluş modellərini dedik. Atomların ətrafında, müsbət yüklü nüvənin ətrafında mənfi yüklü elektronlar hərəkət edir. Bu mənfi yüklü elektronların harda olduğunu təxmini demək olar. Bunu dəqiq demək olmaz ki, elektron harda çoxdur, harda azdır. Və elektronların sıx olduğu yerlər elektron buludları adlanır. Elektron buludları da orbitallar əmələ gətirir. Orbitallar əmələ gətirən elektronlardır. Bu elektronların sıx olduğu yerlər də orbitallar adlanır. Orbitallar S, P, D, F orbitallarına, indi energetik səviyyələr, onların hamısını deyək. Mənfi yüklü elektronlar formasına görə S, P, D, F-ə bölünür. Belə ki, əgər elektronlar S orbitallarını əmələ gətirirsə, sferik şəkildə, sferik halda S orbitallarını əmələ gətirir. Hantelə bənzər olursa, P orbitallarını əmələ gətirir. Çox atomlu maddələrdə isə D və F-dir. Onların quruluşu daha mürəkkəbdir. Belə ki, məsələn, indi bir deyim. Bura düşsün. X, Y, Z oxlarının üzərində qurulurlar. F daha mürəkkəb olur. Yəni bunu düz şəkildə də yazmaq olar, əyri şəkildə də yazmaq olar. Bir görür ki, 2P-də də belə deyil. Belə yadınızda saxlayırsınız. 2 hanteldir, yəni belə deyil.
Deməli, sferik halda s orbitallardır. S orbitallarını əmələ gətirən s elektronlardır. P orbitallarını əmələ gətirən p elektronlardır. D orbitallarını əmələ gətirən d, f isə f-dir. Belə ki, birinci orbital dedik. Dedik ki, bu elektronlar orbitallar əmələ gətirirlər. Orbital belə xana vəziyyətində belə yazılır. Baxırıq ki, bu boş orbitaldır. Boşdur. Bir orbitalda maksimum 2 elektron yerləşə bilər. O da əks spinli olmalıdır. Yəni bir elektron, deyəcəm indi o hansı prinsipdir, Pauli prinsipidir o. Yəni bir orbitalda 2 elektron ola bilər, o da mütləq əks spinli olmalıdır. Yəni bunlar paralel vəziyyətdə ola bilməzlər. Bu boş orbital idi, bu dolmuşdur və bu vəziyyətdə də ola bilər. Görəcəyin ki, belə vəziyyətdə də rast gəlinə bilər. Bu da boşdur. Yəni boşu da buradan yazaq. Boş. Belə. Deməli, element nə vaxt atoma çevrilir element? Elektron aldıqda, verdikdə. Normalda bunun proton sayları ilə elektron sayları bərabər olur. Proton sayı ilə elektron sayı bərabər olur. Yəni, n elektron bərabərdir. Bu neytral atom üçündür. N protonu. Lakin elektron aldıqda, verdikdə ion çevrilir. Məsələn, x, bura 40 yazaq, burada bir 20 yazaq. Burada bir 2 müsbət yazaq. 2 elektronunu verib. Yəni, burada elektronların sayı azalır. Artıq protonlarının sayı çoxalır. Baxırıq ki, biz bu iondur. Elektronların sayı nə qədər olur? N elektron bərabərdir. 20 çıxılsın 2. 2 elektronu verib, baxaq. Əgər alsa üzərinə gələrdik. Bu kalsiumdur, ala bilməz. Metaldır çünki. Bərabərdir 18 elektron. Proton bizə soruşsaq 20 proton, yükü də 40-dır, neutron da sayı 40 çıxılsın 20-dir. Atomlarda atoma yaxın, atoma yaxın, yəni nüvəyə ən yaxın olan elektron nüvə tərəfindən daha çox cəzb olunur. Düzdür, bunun enerjisi azdır, enerjisinin az olmasına baxmayaraq daha çox cəzb olunur. Yəni, bu da birinci örtüyə əmələ gətirir. Nüvəyə yaxın olan birinci elektron birinci örtüyə əmələ gətirir. Ən uzaq olansa, yəni sonraki örtüklərdə, yəni ən uzaq olanda da daha gec cəzb olunur, yəni daha zəif cəzb olunur. Amma digər örtükləri əmələ gətirir. Bu örtüklər arasında enerji fərqləri vardır. Bu enerji fərqləri də energetik səviyyələrin yaranmasına gətirib çıxardır. Belə ki, bir-birindən enerjisinə görə fərqlənən elektron örtüklərinə energetik səviyyələr deyilir. Energetik səviyyələr də özləri yarım səviyyələrə bölünür. S, P, D, F yarım səviyyələrinə. Bir S yarım səviyyəsi, məsələn, bir element götürək. Qoyun birinci belə yazın. S, P, D, F yarım səviyyələrinə bölünür. Bunların hamısının elektron formulu, yəni qrafik elektron formulları var, elektron konfiqurasiyaları vardır. Məsələn, birinci yazaq, hansı element yazaq? Hidrogeni yazaq. Hidrogenin elektron konfiqurasiyası. Ən asandan başlayaq. Hidrogen birinci dövr elementidir. Birinci dövr. Bir olduğuna görə yük yazırıqsa, gəlin buradan yazaq. Hidrogende 1s1 olacaq. Məsələn, boru yaza bilərik, 5-i. Bor 5-ci dövr elementidir. Sıra nömrəsi 5-dir. Sıra nömrəsinə görə müəyyən edirik. Dövr də bu qarşıdakı S-in yanındakı kimi göstərir. Yəni bu dövrüdür. 5-dir. 5-də nə yazırıq? 1S1, 7, 1S2, 2S2, 2P1. Deməli, bu elektronların dolma ardıcıllığı var. Belə ki, 1S dolmamış, 2S dola bilməz. Çünki burada N plus L cəmi var. N baş kvantədədir. N plus L cəmi var. Məsələn, burada, indi yazımında 2S2, 2P. İndi boru silib təmiz. Başqa bir element üçün yazın. 1S2, 2S2, 2P6, 3S2, 3P6, sonra 4S olur. Axı, bayaq dedik normalda 3-cü dövrdə, dedik birinci dövrdə S-dir, ikinci dövrdə SP-dir, üçüncü dövrdə SPD-dir, D də olmalıdır. Amma niyə D də olmur? Çünki 4S də olur, sonra 3D də olur. Niyə? Çünki 3D də olur. Çünki M plus L cəmi S-də daha aşağıdır. Ona görə birinci S-də olmalıdır, sonra D də olmalıdır. Belə, bunu da izah elədik. Yarım səviyyələrdə yerləşən elektronlar S-də maksimum 2 elektron yerləşə bilər. O da orbital sayından asılıdır. Belə ki, S-də ancaq bir dənə orbital var. Bir orbital var. Ona görə də 2 dənə elektron yerləşir, əks spinli. P-də, buraya yazım S, P. P-də 3 dənədir. 3 dənə orbital var. Ona görə də maksimum hərəsində 2 olmaqla, çıxırıq ki, 6.
6 dənə elektron yerləşə bilər. S, P, D. D-də 5-dir. Orbital sayı 5-dir. 1, 2, 3, 4, 5. Ona görə də maksimum 10 elektron yerləşə bilər. Orbital sayından asılı olaraq. F-də də, indi F-də yer satacaq, F-də 7-dir. F-də 7 olduğu üçün də 2, 3, 4, 5, 6, 7 oldu məncə. 1, 2, 3, 4, 5, 6, 7 hərf oldu. Baxın, görürsünüz, bunu birazdan izah eləyəcəm. Birinci bunları doldururuq, sonra bu tərəfi doldururuq. Max 14 elektron yerləşə bilər. 14 elektrondan artıq yerləşə bilməz. Bayaq da izah elədiyim kimi S də olmalıdır, P də olmalıdır, D də olmalıdır. Sonra indi F-i universitet səviyyəsində keçirilir, orta məktəb səviyyəsində F yazılmır. Amma S də olmalıdır, P də olmalıdır, D də olmalıdır, F də olmalıdır. O niyədir? Çünki N plus L cəminə görə, bu ardıcıllığa görə olur. Amma bayaq dedik ki, yəni 3 belə deyim də 4 S də olmamış 3 D də ola bilməz. Çünki N plus L cəmin onda daha kiçikdir. Neçə yarım səviyyə dedik var? 4. S, P, D, F yarım səviyyəsi var. Deməli, birinci məsələn, orada olan elektronların sayına baxaq, orbitalların sayına baxaq. Birinci yarım səviyyəni yazaq. S, P, D, F yarım səviyyələri. Burada neçə elektron yerləşə bilər? 2. Burada 6, burada 10, burada 14 elektron yerləşə bilər. İndi həmin səviyyələrdə olan orbitalların sayına baxaq. Burada 1 orbital ola bilər. Çünki 2 elektron yerləşir. Burada 3 orbital var. D-də 5 orbital var, F-də 7 orbital var. Bu energetik səviyyələr və yarım səviyyələr olmaqla fərqli bölünür. Məsələn, belə deyək. Bizə deyər ki, bordur. Məsələn, borda 5-dir. 1S2, 2S2, 2P1-dir. Deyər ki, bizə məsələn, birinci yarım səviyyədə neçə elektron var? Birinci yarım səviyyədə baxırıq 2 elektron var. Sonra deyək, ikinci yarım səviyyədə neçə elektron var? Ümumi 2 energetik səviyyə desə toplayırıq. Yəni, baxın, 3 elektron var. Amma ikinci energetik tək məsələn, S-i desə 2 elektron var. Tək P-ni desə 1 elektron var. Sonra elektronların dolma ardıcıllığı. Elektronlar hamısı birdən birə dolmur. Belə ki, minimum enerji prinsipi ilə dolur. Birinci, ən az enerjiyə malik olan elektronlar, orbitalların elektronları da olur. Sonra çox olanların orbitalların elektronları da olur. Bu da Pauli prinsipi və Hund qaydasına əsaslanır. Pauli prinsipində nə deyilir? Pauli prinsipində deyilir ki, bir elektron, yəni bir orbitalda ancaq 2 elektron yerləşə bilər. O da yəni bir-birinə əks spinli olmalıdır. Paralel şəkildə ola bilməz. Yəni biz bunu belə yazsaq əgər, bu səhvdir. Və yaxud da özü yuxarı yazsaq, özü yuxarı. Yuxarı yazsaq, bu da səhvdir. Mütləq paralel olmalıdır. Bir də ola bilər, amma yəni maks 2 ola bilər və bir-birinə paralel şəkildə olur. Sonra Hund qaydası. Hund qaydasında da nə deyilir? Hund qaydasında deyilir ki, elektronlar orbitallara ardıcıllıqla dolmalıdır. Yəni, məsələn, baxın, 3 dənə, sonra burada, bayaq yazanda elə onu qeyd eləmişdim ki, birinci dolduruq, sonra yazırıq. Belə. Məsələn, belə ola bilər, amma belə ola bilməz. Məsələn, bizə 4 elektron verib, bizə 4 dənə elektron verib, 1, 2, bunu belə yazıb, təzədən bunu belə yaza bilmərik. Bura mütləq dolmalıdır. 4 veribsə əgər, birini də buraya yazaq, belə olmalıdır. 5 veribsə bir dənə artırırıq, amma məsələn, belə ola bilməz. Belə ola bilməz.